İslandiyada növbəti vulkan püskürüb. Hadisə əhali üçün əlavə problemlər yaradı. Mütəxəssislər deyir ki, ölkə vulkanik fəaliyyət dövrünə qədəm qoyub və bu illərlə davam edəcək. İslandiya yenə də vulkanlara görə gündəmə gəlib. Geoloji cəhətdən ən aktiv yerlərdən birində yerləşən ölkədə növbəti dəfə vulkan püskürüb. Bununla da son 3 ayda 3-cü vulkan püskürməsi qeydə alınıb. Paytaxt Reykjavikdə baş verən vulkan püskürməsinin ardınca bölgədə fövqəladə vəziyyət elan olunub. İslandiya Meteorologiya İdarəsinin məlumatına görə püskürmə yerli vaxtla səhər saat 6 radələrində qeydə alınıb. Turizm mərkəzinin yaxınlığında baş verən partlayış nəticəsində otellər boşaldılıb. Oyananda belə bir mənzərənin şahidi olduq. Hər kəs tez tələsik çarpaylardan duraraq çölə qaçdı. Otelin işçiləri hər kəsə təxliyə xəbərdarlığı etdi. Dərhal əşyalarımızı yığıb oranı tərk etdik. Çölə çıxanda səma tamamilə qırmızı idi. Vulkan çox yaxın görünürdü. O zaman təhlükənin nə qədər real və ciddi olduğunu anladıq. Vulkandan axan lava yarımadanın bəzi hissələrini isti su ilə təmin edən su borularına qədər çatıb. Rəsmilər bölgə sakinlərini isti su və elektrik enerjisinə mümkün qədər qənaət etməyə çağırıb. Bir il ərzində artıq 3-cü vulkan püskürməsidir. Lava su borularına qədər çatıb deyə isti suyumuz yoxdur. Ona görə də çox əziyyət çəkirik. 35 min nəfər istiliksiz qalıb. Daha sonra nə baş verəcəyini də bilmirik. Ümid edirəm, bu vəziyyət tezliklə bitəcək. İslandiyada təxminən 30 vulkanik sistem və 600-dən çox isti bulaq var. Mütəxəssislər İslandiyanın vulkanik fəaliyyət dövrünə qədəm qoyduğunu və bunun illərlə davam edəcəyini proqnozlaşdırır. Belə bir xəbərdarlığa baxmayaraq, ölkədə lavanı şəhərdən kənarda saxlamağa yardım edən maneələr qurulmaqdadır.